Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Rusiyanın Donetsk və Luqanskdakı hücumlara diqqət yetirməsi görünür, onun birdən çox əhəmiyyətli hücum xəttini var gücü ilə saxlamağa çalışmasının susqun etirafıdır. Report xəbər verir ki, bunu Böyük Britaniya Müdafiə Nazirliyi kəşfiyyat məlumatlarına əsaslanaraq açıqlayıb. Böyük itki veren Rusiya bölmeleri ehtiyatları yeniden təşkil etmək ve artırmaq için Belarus ve Rusiyaya qayıtmağa məcbur olublar. Bu fəaliyyət Rusiyanın onsuz da gergin vəziyyətdə olan logistikasına əlavə təzyiq göstərir ve Rusiyanın Ukraynadaki ön bölmelerini yeniden təşkil etməkdə hansısa çətinliklərlə üzləşdiyini nümayiş etdirir. Rusiya çox güman ki, məhdud yerüstü manevr imkanlarını kütləvi artilleriya ve raket zərbələri ilə kompensasiya etməyə davam edəcək deyə məlumatda vurğulanıb.